Ne için en güzel? Tabii değerli izleyicilerimiz, yani katılım zihniyle bu konuda ve şimdi programımıza devam ediyoruz. Meslektaşımız Hibe bizim için özel takrir hazırlayıp o da konuşur. Acaba öğrenciler artık ehli üniversiteleri seçirler yoksa hükümileri ve hangisi daha iyiydi? İşte bir görüş de alıp beraber izleyelim. Günaydın sayın seyirciler, günaydın diğer stüdyodaki arkadaşlarımıza. Bil sizden ben farklı konular seçerim. Bugün konumuz farklıydı. Gördüğünüz gibi biz camiadayız. Okul yeni başladı ama biz bugün alakın fark. Ehli kuliyelerden hukumi kuliyeler. O neden bizim talebelerimiz ehli kuliyeleri çok tercih edilir. Bugün kalın bizimle bir bakalım talebelerimizin rayı nedir bunda. والله فرق وارد درجة تن هري الدرجة تن درالر يعني مثلا معدل دن مع معدل قبلية مردمانة شاش جامعة سنة تكري جامعة صالد معنا فبرا قال دغمة كلية أهلي على الأقل كلية أي ألد معنا هندسة حاسبات فمعدلهم ده 64 إيدة 13 سنة ألد معنا إيدة بو قصد فرا موضوع كليات أهليتلر ده فرق يدري جامعة دن جامعة قسمنا قسمنا Ayrı cəmiələrə görə çox fərq edir bu cəmiə. Nədiqnə yaxındır Mərkəz Mədinəyə, o da xoşluğu da. Ondan da ayrı, hər qısıtdan ildə əndirirlər. Aydı mümayizət var, məsələn, tələbələ, məsələn, mütəəffiflər üçün, əval şühədələr üçün, bu şeylər? Ələr üçün vardır, rəayə cəmiəti üçün vardır, yəni çox şeylər üçün, yəni hər şey vardır. Ben tahlilat kısmındayım. Aydın, muadalın ne çaydı, ne acaba ehli kuliyeler? Çünkü muadalım çıkarttım yani ayrı bir kuliye, ayrı bir muhafazada. Onun için çünkü bu ehli bize yakındı. İsağı muadalın kabili olan esara kısımda. Aydın, burada kusutlar ne cadı? Ha illikti, aylıktı, edebilesen, aylık verasın özüne edebilesen, kustun az edesen. Bu el kuliye ehliler, kısları senaviydi, tabitti. Hər bəyil mümayizət var özü, məsələn, tələbə birinci qışı gətirmək də ikinci il təxfiz edirlər özü üçün. Biz ki, Cəmiət-l-İmam Cəhfər-əs-Sadiq əhliyyə, Fərq Kərkub və umum Cəmiət-l-əhliyyə, Iraqda olsun, Kərkükdə olsun, bizim xas olaraq, özəl olaraq farqımız nədir? Biz özümüzdən qonşağın. Bizim bir türlü təxfizatımız var bizə aid. Var vizarədən bizə əmr gəlibdir. Onları tətbiq edərik. Var kəndimizə xas, özəl təxfizatımız var. Onlardan məsələn, əvəli şühədə, zəvi şühədə. Onların %50 indirimləri var. %50 indirimləri var. Ondan ayrı müəddələt qəbul olandalar, müəddələtdə də şey var özləri üçün. Deyək, 5 dərəcə var, 8 dərəcə var. O müəddələnin üzərinə gəl, qəbul olurlar. Onun yanında rəayə ictimaiyyə, baba, nənəsi rəayə alırsa, av öz rəayə alırsa, yanımızda məsaiyyə qəbul ola bilir. Aynı %50 indirimi var. Onların yanında bizə xas olan, Cəhfər-i Sadiqə xas olan, hətta bu milləti, bu öyrənciləri dəm üçün, Bilirsiniz, vəd əl-iqtisadi sər istəməz, bütün yerdə biraz çöküptür. Biz onları da əmçin, deyək, bir evdən, bir ailədən iki kişi, bac qardaş, nənə, oğlan, yəni bir ailədən iki kişi, onların %25 indirimi var birisinin. Bu, bizə özəl bir şeydir. Onun yanında bizim burada avail, deyək, gətirənlərdən, birdən ikiyə naçıq olanlar, Avail, birinci, ikinci, üçüncü bunların indirimi var. İlk yatıran %100 bedava oxur cəmiədə bir dinar verməz. Artı 2-dən 3-ə, 3-dən 4-ə aynı açıq olanlar, onların da indirimləri var. Avail, birinci, ikinci, üçüncü yatıran bunların indirimləri var. Bunların yanında, mən buradan deyirəm, yəni səslənim. Kimin imkaniyyəti zəifdir? Bizim üçün deyək, muxtarından ya da şeydən bir kitab yatırır, deyək, bunlar avail mütəəffifə deyək bildik özlərini. Ev yanıbdır, yetimdir, bir şey yoxdur. Onlar üçün də biz bir diləkçə verər. Bu, bizə xas bir şeydir. Muvafıqa veririk, xas bir indirim yaparıq özlər üçün. Həzətin, bilim nə qısımda zəl? تقنيات مختبرات طبية يزال ندين كلية أهلية سيشتو حكومة ده قبل اسمها القسمة فمجبور قادم أهلية
Aydı ehlinin farkı nədi hükumide muaddeletten o yana diyağın fiyatlar fark edir o asbab girmek gördüm pembe girip sen ne şirin. Fark edir bu. Ha çok hoştu asbab mesmuhtu her şey gilağın bizim için. Ve tedrisler de hoştu güzeldi. Bugün ehli kulliye ben istalgım kısma geldim. Ve istalgım ben hac ederdim hendeset hasibat. Ve istalgım Mısır'a getirdim çünkü ehli kulliye şeyde hükumi kulliyelerde ben getirdim yerlerde İstediğim olmurdu. Hem para verirdim mesaide, hem muadil mi almurdu düzün. Hem para verirdim orada, hem de istediğim kısmı olmurdu. Ama geldim burada, istediğim kısmı oldu, hem de paraydan. Aynıydı. Yani burada istediğim kısmı giydim. Ben evvelden adım çıktı bir uzak kuleye. Ve o kısma da çıktı, ben istemirdim özün. Ve dedim, yani ben bu kısmı seviyorum, hendeste hasibat kısmını. Dedim, koy bu kısma gelim. Ustad, buradan senden sorarım, fiyatlar hükumidi. Siz için fiyatlar Bağdat'tan gelir. Yani siz her kısmen anca alasız. Yani bu size göre de, bu takdir sihirli. Özü vizaret ta'limden geldi. Ama nece geldi? Vizaret ta'lim ehlilere kitap gönderdi. Bu il kısıtları, fiyatlarını anca edeceksiniz. Bu yol o cemaat ehliyenin siyasetine kalı. Yani biz burada güvenerek bunu konuşalım. Biz umum Irak'ta genellikle, Kerkük'te özellikle bizim fiyatlarımız en uygun, en ucuz fiyattı başka kulliyelerden. Niçin? Sebep neydi? Biz vaz'il iktisadi bilirsiniz, çökmek üzere şeydi. Bunlara yardım amaçlı fiyatlarımız daha uygundu. Bir de Kerkük'ün ortasında bir yer seçmişik. Bu özellikler var bizde. Evet değerli izleyicilerime tekrardan Hibe'ye teşekkür ederek